Qax şəhərinin tam mərkəzində icra hakimiyyətinin düz yanında. Dövlət ipotekasına yararlı 3 otaqlı gözəl bir mənzil satılır. Kupçalıdır, kupça əldədir. Qeyd etdiyim kimi dövlət ipotekasına yararlıdır. Bank kiməkçiliyi rəsmi şəkildə mənzil almaq üçün pul ayırıbsa gəlib bu mənzili dövlət ipotekası ilə əldə eləyə bilər. 13 mərtəbəli tam yaşayışlı binada yerləşir mənzilimiz. Ümumi sahəsi 61 kvadrat metrdir. Granit olan yerlər hamısı isti döşəmədir. Qonaq otağı ilə tanış olduq. Keçək digər otaq yataq otağına. Buradan eyvana çıxışdır. Baxışı baxır icra hakimiyyətinə. 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Kupça aldı qeyd etdiyim kimi. Kupça əldədir. Tam mərkəzdə. Burada isə yerləşir digər yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş. Qiymət 94 min manatdır. İndirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Gördüyünüz kimi lüstur, pərdə, hamam, tualetin aksesuarları da quraşdırılıb. Bu hissədə isə yerləşir mətbəx. Mətbəxin ölçüsü normaldır. Tam mərkəzdədir qeyd etdiyim kimi. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.